Abuzer Bey, sen aslanı vuranda onun ahırıncı sözü ne oldu? Sen deliyor musun? Ben aslanı öldürmüş he? Eğer Allah dergahında günahını bağışlatmak istiyorsansa düzünü de. Benim oğlumun son sözü ne oldu? Kime edin? Kime edin? Tələsmə qurban, səbr elə. Kolxoz başsız qalır. Fərdi İsfəndiyar kişi, kəsdim mən. Çəkmələrini çat qanqallıqla, dastıqla apar onu. Bu torpağa xain çıxıb o. Hey, tuda necə olmaz? Aləmə toxunma. Nə istəyirsən elə, amma onu eləmə. Eşitdin, eləmə. Sən nə danışırsan, dostum? Hakimiyyət nə olduğunu mən bilmirəm, amma bircə şeyi bilirəm ki, mənim aləmə bir kişi toxuna bilməz. Canlar kimdi görünəşsən? Qara belə! Kəndə! Tez olun, oturun. Ömrün uzun olsun, ay Qasım, canabana tez ol, gəl. Ört daxını, mən rayona gecikirəm. Yoldaş atayır, buradan kəndə nə yol var ki? Tez gedib qaydarıq da, sizdən artıq dərəcədə xahiş edirəm. Yaxındır, lap yaxın. Yaxın deyil, lap yaxşı. Deməli, piyada getmək olardı. Ört daxın. Yoldaş atayır, sizdən xahiş elədim axı. Həm də orada batarıq. Batmarıq. Sür! Neynirsən ha? Sənə dedim gecikirəm. Sür görək də. Sürəm mənə, özüm bilirəm neynirəm. Boşsuz gəlmir, belə düşür gedə bilərsiniz. Tez olun, əyləşin, tez olun. Sağ ol, ay qaçın. Sağ ol, bana tez olun, minəz, tez olun. Aa, Yusif. Gəl oğlum, gəl. Gəl, gəl. Salam. Nə olub? Mən hər şeyi bilirəm. Neyi bilirsin? Görürsən bunu. İçi doludur. Amma sənin kimi əclafa bir patron da bəsdir. Mənə yaxşı-yaxşı qulaq as. Kağız qələm götür, yaz. Tez! Heç nə başa düşə bilmirəm. Nə olubsun? Yaz. Nə bilim, valla. Mən Seyid Rıza Şükürov. Boynuma alıram ki, Səməd Vəliyevə aldatmışam. Onu dilə tutmuşam ki, günahı öz boynuna götürsün. Səməd Vəliyev haqsız yerə güdaza gedib. O namuslu adamdır. Oğru mənəm. Altından qol çək. Günün tarixini qoy. Getmirəm. Mənim oyuna bir-iki kəlmə sözüm var. Sənin orada nə azarın var? Və sən orada nə işi var? Sənə deyirəm, çıx get buradan. Çıx get. Çıx get, qurban olum. Yox, ana, mən getməyəcəyəm. Get, dedim sənə. Çıx get, get də. Dedim ki, çıx get. Qurumsa, utanmırsan. Bu nədən o cavab qaytarırsan? Ha? Qudurmusan? Qudurxan odur, kələntər. Özgəsinin evində görünə oyundan çıxır. Aha, baba, qurban. Çəkil görüm. Ala, müəllim. Ayaqların altında ölüm, ağa baba, hirslənmə. Zəhmət olmasa, bir dəqiqə inə aşağı. Sən, nənəm, eşitmirsən inə aşağı? Mən nəsi? Hə, düş aşağı.
Ha, utanmırsan? Biz intelligent adamları beleleyin ki... Ala ne intelligent ala, bura nedir sen için? Barış al menzi yalan. Ha, bura nedir sen için? Fahiş ederim, elsiz danışın. Çağırırsan sen bak, şuna bir oyna çelen ki. Benden beler etmeyin. Ziyarına bir bak, ziyarı bir oyna getire ben. Bırakın yakamı. Buna nasıl da anlayın hoca. Red çabuk burada. Sen ölesen sen bak, şuna bir oyna çelen ki de dön toy ya, dua düşer. Düdük. İnteresli adam sana, ne oldu bakay? Bura bak ha kişi, özünden çıkma. Geceler horuldamağın besleri her bir danışırsan da bağı var bunun. Göz mü aydın? Hele günü bugünden. Şöyle kürüzü yığıştırıp reddolun buradan. Kelbe bul! Çal seni bitler! Dursun geçsin. Lan un! Sen burada adamsan. İndi de istiyorsan bizim uşakları yolundan azdırasan. Allah bu saat senin bağırsaklarını yeri tökerem. Dayan. İşinizi görün. Red balon buradan yoksa... Ulan hardan getirdin sen? Bu saat bağırsaklarını tökerem yine. Onu el kaldırırsınız. İtilin buradan. Gerek. Hiç böyle gözlenmez. Molla sabı. Sen kimsen ki burada ağalık ediyorsun? Ben öyle ölmemişim ha. Geçtin. Buyur. Yakşı iş görmürsen molla. Ben size minnettarım be. Ancak cemaatle söhbetimiz yarımçık kaldı. Rahmetliğin oğlu. Az kalmış ki o dünyalık olasan. Ne söhbet bazlattı. O ki kaldı senin o mektebine, bizim uşaklarımız okumasa da olar. Gerek. Hani Aşık Veli? Buyur bey. Aşık, Şeker bey bunun beşiğinin başında sana ne çaldırardı? Yanık Kerem bey. Çal Aşık. Ağa bey havasıdır. Çal. Çal Aşık, çal! Çal Aşık, çal! Komsomolun canı it canıymış! O bir cagağanın kabrini and veririm seni! Kelen Terday, yüreğimi nişan al, ağırdır akı! Abbasqulu bey, məni sahib gəlmisən, çox sağ ol. Əziz qonağımsan, qapım hər vaxt sənin üzünə açıqdır. Boynumda haqqım var. Amma bey, gəl sən bu işə baş qoşma. Məni bura çəkib gətirən öz vicdanımdır Kərbəlayı. İstəmirəm nə haqq qan tökülsün. Bey, kəsdiyimiz o duz çörək haqqı. Mənə deyən təpik sənə deysəydi, indiyənə qədər 10 dəfə silah götürərdin. Adamın varına da toxunarlar, torpağını da götürərlər. Nə olar?
Elə bilərəm, əl çirkidi. Bəs, hürmətənə sözün. Çiliyə, qeyrətənə sözün. Aşın axırımı otaran bir adam gəlib mənlə bərabər olsun. Bərabərçilikdir, Kərbəlayı. Hamımız insanıq. Mən belə insanlığı qəbul edə bilmərəm. Beş parmağın beşi də bir ola bilməz. Mən heç o imanın daxmasını tanımıram. Sən istəyirsən ki, mən onun astığı bayrağın altından keçirim. Yox, bəy. Qaradan artıq boyaq olmaz. Mən bura o niyyətlə gəlmişdim ki, bu iş qansız qutarsın. Çox eyv. Bir iş görə bilmədim. Amma Kərbəlayı, papağını qoy qarşına yaxşı-yaxşı fikirləş. Bu işi necə qurtaracağı sənə bəllidir. Topxanan yox, cəbbəxanan yox. Namusumuz, qeyrətimiz var, bəy. Dözərik. Mən də deyirəm, oğlum var. Yaxşı dirək oldun dədənə. Dədə, vaxtında torpağa gübrə verməyiblər. Mənim taqsırım nədir? Yerin altında məni tapaydın, xəbər çatdıraydın. Hara getdin, dedilər yoxsa? Ölmüşdü. Bilmirəm bu acizlıqda kimə çəkəcəm. Ayrı istəməmiz. Qaraş nə eləsin artıq? Hey, xanım gəlin. Ağır otur, Batman gəl. Mənim işimə qarışma. Ay kişi, sən olma, bəsdir. Mənə bəsdir demə. Bunlara de. Gördün arxı soyuyub sahəni basıb gəlmənidir. Özgə yanında ayıb açma. Haydi daxil. Kəs səsini! Sən kişi olsan, arvadı öz başına bıraxmazsan. Mənim ailəm bu yumruq kim olmalıdır. Beş parmağım biri açılsa, keçib atarım.